Hər kəsə salam, kanalımıza xoş gəlmişsiniz. Öncəliklə qeyd edəyim ki, əgər hələ də bizim kanalımıza abunə deyilsinizsə, o zaman Facebook, Instagram və YouTube üzərindən Ninja Parents yazaraq kanalımıza abunə ola bilərsiniz və uşaqlarla səyahətlə bağlı istənilən suallarınıza bizim səhifələrimizdə cavab tapa bilərsiniz. Bugünkü mövzumuz təyyarə, maşın, avtobus və ümumiyyətlə hər hansı bir nəqliyyat vasitəsi ilə səyahət edərkən necə etməli ki, uşağın oyuncaqları ilə başını qatmalı və necə bir vasitə olmalıdır ki, o vasitə uşaqların oyuncaqlarının yerə tökülməsinə və yaxud da ki, stolun üzərində, oturacağın üzərində yox itməsinə səbəb olmasın, bundan olacaq. Deməli belə, yəqin ki, əksəriyyətimizdə yataq padnosu var. Bu nədir? Bu, adi bildiyimiz padnosudur. Sadəcə altında yataqda rahat oynanıla bilən və ayaq üstünə qoyulanda dağılmayan, aşmayan və fiksasiya olunan bir padnosudur. Bizim belə bir padnosumuz var, yataq üçün istifadə elədiyimiz. Lakin padnosun həcmi həddindən artıq böyükdür ki, mən onu gündəlik səfərlərim üçün istifadə edə bilim. Bu səbəbdən mən qərara gəldim ki, həmin padnosun bir daha kiçik formasını və uşaqlara özəl bir formasını özüm öz əlimdən hazırlayım. Bunun üçün bizə nələr tələb olunacaq? Deməli, bir ədəd padnos ürəyimiz istəyən rəngdə, ürəyimiz istəyən ölçüdə və ürəyimiz istəyən formada. No, adətən belə deyim, padnos alarkən əgər bu məqsədlə alacaqsınızsa o padnosu, nəzərdə saxlayın ki, bu hissələri görürsünüz necə çıxıntılı və düzbucaq şəklindədir və belə deyim də, bura qoyulacaq hər hansı bir kitabın, dəftərin, oyuncağın, balaca bir fiqurun və yaxud da qələmlərin, karandaşların çıxmamasına yetəri qədər dəstək olacaq və belə deyim də, nə qədər belə-belə eləməsindən atılını, onların tökülməsinə şərait yaratmayacaq. Padnosumuzun ölçüsünə uyğun və istədiyiniz rəngdə və istədiyiniz formada belə bir parça, qayçım, iynə sap və bir də ki, əlbəttə ki, mən bunu əvvəlcədən hazırladım ki, buna da vaxt etməyək, belə bir yastıqca, hansı ki, daha sonrasında o yastıqca bu formada olacaq. Bu formada olacaq və uşağın ayağının üstünə qoyanda və uşaqda ümumiyyətlə stolun üstünə qoyanda fiksasiyasını özü götürək. İlk olaraq biz ölçürük padnosun ölçüsünü və bu əlimizdəki parçanın ona uyğun kəsimini həyata keçirdirik. Bunu da kip qutardı hal-hazırda və
Gördüyünüz ki, bu belə bir hazır bir bir növ iki yastıq formasına düşdü. Biz indi nə edirik? Bunu tərsinə çeviririk hər iki tərəfdən. Tərsinə çeviririk. Belə bir yastıq almışıq, bir tərəfini açıq saxlayırıq və fikir verirsinizsə, məndə parçanın bu tərəfləri, baxın, tikilişli formadadır. Çalışdım ki, sırf o tərəfi açıq saxlayım, çünki daha sonrasında yastığı çıxarıb yumaq üçün səliqəli bir tərəf sizə lazım olacaq. Hansı ki... Baxın, belə bir formatda bir fabnus oldu, hansı ki altında belə bir şey var və birazdan bunu olacaq, ya, deməli, biz dolduracaq buna bu yastığı və ondan sonra da bizə lazım olan nəticəni alacaq. Yastığın bu açılıb boşalan tərəfidir. Unutmayaq. Və salam. Bizim bu padnosumuz hazırdır. Bir dənə buranı tikəcəyik. Və salam. Ümid edirəm, xoşunuza gəldi və son dərəcə yararlı bir video oldu sizin üçün və övladınız üçün əsasən. Qeyd edeyim ki, biz bunu eyni zamanda kolyaskada da istifadə edirik yol gedərkən və sizə də istifadə eləməyə məsləhət görürəm. Uşağın uzun müddət başını qeyd edeyim ki, sizin rahatlığınız, uşağınızın rahatlığı sizin maksimum hər şeyi optimallaşdırmanızdan asılıdır. O yüzden heç nə bəhanə eləməyin ki, mən səyahət edə bilmirəm, uşağım var, mən çölə çıxa bilmirəm, uşağım var, mənə imkan vermir, onu eləyim, bunu eləyim. Sadəcə mümkün optimal yollarını axtarmağa çalışın. Əminəm ki, tapacaqsınız. Çünki hər birimiz anayıq və hər birimiz uşağımızı çox yaxşı tanıyırıq. Onun nəyi sevib, nəyi sevmədiyini çox yaxşı bilirik və ona uyğun sadəcə biraz optimallaşdırmaq lazımdır. Növbəti videolarda görüşənə qədər, axıra qədər qalıb qulaq asdığınız üçün təşəkkür edirəm. Hələlik, görüşənə qədər.